Hər kəsə salam, videoma xoş gəldiniz. Bugün fərqlilik elədik. Artıq hər həftə və ya tez-tez qonaq çağırmağı planlayıram. Bugün ilk qonağım Sabinoçkadır. Tanıyırsınız Sabini, mənim. Hər kəsə salam, dostlar. Ən yaxın rəfiqələrimdən biridir. Digər rəfiqələr küsdü və blokadır. Bunu kəsərsən. Bugün makyaj edəcəyik. Daha sonra dodaq boyası qismində biraz fərqlilik edəcəyik. Məncə makyajımıza başlayaq. Bu arada Instagramdan Sabiyə suallarınızı istədim. Makyajı edərə Sabiyə də sualları oxuyacağım. Sabi deyib ki, Nəcmə, nə olar ki, şeydir, makyajda açıq açalımız, havamız olsun da, yəni qəşəng görünür. Dedim. Ona görə makyajımızı silək. Mən sualları oxuyum əsas. Orhan Özdəq bəy yazıb ki, Sabi hanım mənə salam desin, zəhmət olmasa. Buradan Orhan Özdəqə çoxlu salamlar. Həmayəl də yazıb ki, belə özün necəsin? Özüm yaxşıyam, mənə bir saat öncə bərabər idi. Nə olsun, gördüyün kimi halımı, yəqin təsəvvür edin. Bu arada gələn qonaq böyük ehtimal həmay olacaq. O da ki, şişəm, üzüm şişdi, hamiləyəm. Narahat eləməməlidir hələ ki, amma qurtuluşu yoxdur. Oğlun və ya qızın olsa da nə qoymaq istəyirsin? Niyə də? Niyə yəni? Hə, niyə bloger yazıb biri? Niyə bloger? Hı. Yəni, düzünü desəm, mən özümü bloger kimi tam belə super bloger görmürəm. Və onsuz Sabinin öz peşəsi var, vizajisti, make-up artisti. Ona görə ağaçayım şeymiş. Çox qəsəndir. Seni saldaydı. Çox qəsəndir. Bloger deyiləm əslində, amma çox sual gəlir, necə oldu bu haqda? Necə oldu bəs birdən-birə? Belə deyim, qısaca burdan hamiyyə də bir açıqlama olsun. Əvvəllər müştəri şəkili və yaxud da videosu paylaşırdım. Müştərilər okey verirdi, paylaşırdım. Sonra elə olurdu ki, biri deyirdi ki, qardaşım görər, biri deyirdi ki, atam görər, qohumum görər, şəkli silin. Mən də paylaşılan bir şey silmək sevmirəm. Və insan həvəsi də ölür. Düzdür. Və ondan sonra başladım müştəri şəkli paylaşmamağa. Və öz şəkillərimi paylaşdım. Baxdım, daha çox bəyənildi. Elə-elə adı bloger oldu. Necə tanış olmuşuq? Ay, o günü xatırlamaq istəyirəm. Lənət olsun. Bir, o günü yadıma düşürür, necə onun halı, bir də indiki halı. Yəni, Kezbandan kulda. Ezikdim. Demə, bizə səhifə var idi, Instagram səhifəsi, hansı ki əməkdaşlıq eləyirdik. Sabi də əməkdaşlıq eləyirdik ki, hamımızın təzə-təzə iş şeyləri idi. Belə bir reklam çəkmək, video çəkmək falan həvəsi vaxtlarımız idi. Sabi də make-up artist olaraq könüllü olmuşdu. Orada bizi bəzəmişdi. Daha sonra, amma orada elə belə çox danışmadıq da, yəni ki, heç mən də danışmağa axudum yox idi. Onda inanılmaz çox belə sakit bir qız idim. Dedim, ay, nə şirin qızı, çox sakitdir. Yəni, mən inana bilmədim ki... Amma baxın, bir dəqiqə, baxın, o halımdan dost olmadım. Üstündən nə qədər vaxt keçdi. Daha sonra mən saçımı kəsirmək qərarı aldım, çox qalır. Düşünün, tələbə olaraq bizə müştəri kimi gəlirdi. Hə, bəli. Bildiyiniz, belə pul ödüyürdü yəni. Pul ödüyürdü, indi pul ödəmirəm. Okey, biraz adama oxşadıq, necə məncə? Sənə hamı deyib, çox şirinsin. Ay, çox sağ olun. Məncə yox. Bir də Sabinin səsini ya çox sevən var, ya heç sevməyən var. Çox aradadır, yəni heç belə demirik. Bəzən yaxşı gəlir, bəzən pis gəlir, yox. Ya çox sevirlər, ya heç sevmirlər. Mənə yox, ən çox yazırlar ki, sevirlər ən çox. Hədə, yəni izləyən olsun, sən səsini bəyənir ki, izləyir. Amma belə mən özümə soruşsanız, çox istəyərdim. Hətta araşdırmışam, səs həkimi deyə bir həkim də var. Səsi qalınlaşdıra bilir. Yəni, dəhşət dəyişir həqiqətən səsi. Ona görə yəni düşünürdüm elə bir şey. Aha, əziz məsələ. Toy nə vaxt? Toy sonunda bitmiş olacaq. Əməli-əməli 5 ildir birlikdədirlər bu insanlar. Birlikdə, yəni məncə elə cütlüklər daha, elə cütlük, yəni elə bir sevgi daha möhkəm olur ki, hansı ki birlikdə başlayırlar işinə də, gücünə də. Birlikdə qurublar, sıfırdan başlayıblar. Mən şey, tarixçələrini bilirəm deyə. Mən Orhanla böyüdüm, Orhan mənlə yaşlandı. Çünki o böyüdü, onsuz da. Məncə ömründən ömür yemirsən ama. Elə bir şey yoxdur. Məncə onu ondan soruş. Belə spondim. Yox, nə olar, biraz bitirsin. Şişədə qutardı. Onu fırçanı eləyə bilmirsən. Yox, eləmirəm. Pis olur. Yaxşı, qoy, onda bitirəm. Tamam, sualları oxu, baxın, başqa nə sual var. Hə, toy, nə vaxtı deyəm, toyu qutarmadıq. Qeybət var ortada. Cəmaata toy maraqlıdır. Hə, Nəcmə mənim tövbə yaxşı hazırlaşacaq söz edib, çünki bu yaxı danışdığımız kimi bizim uzun müddətli bir dostluğumuz var. Və mən hamının toyunda yaxşı iştirak eləməmişəm, amma Sabinin toyunda qat-qat yaxşı iştirak eləməliyəm, çünki yolar.
Yolmaram, yəni özüm istəyirəm. Yollar. Okay, toyda danışdıq, toy söhbətini də bağladıq. Allah hər kəsə toy nəsib eləsin. Necibəyə də inşallah. Səbinin bütün adı nədir? Səbinə. Zəhləzi gedir, Səbinə. Necibə. Necibə. Necə sən sualı bir dodağda Səbir doluğu var, soruşurlar. Yox, yoxdur. Olana qarşıyıq. Yox, qarşı deyiləm. Düşünürəm ki, ehtiyac varsa korreksiya eləmək çox yaxşı bir şeydir. İnsan özünü daha yaxşı hiss edir. Bəs olub da deməyənlərə qarşı. Onlara qarşı biraz belə düşünürəm. Niyə yəni, niyə? Mən şəxsən çox yaxşı baxıram. 30 yaşında demişəm, yəni dolğu eləyəcəm, buralarımı eləyəcəm. Hollywood çənəsi istəyir. Çənə. Nə bilim, biraz yanaq ola bilər. Amma bunu təbii ki, Orxan baxır və orada bir başını kəsəcək ki, sən onu yuxunu qarşıdan. Hə, istəyirsən. Dolaq dolğu eləmək istəyərdim, amma icazə verən yoxdur. Çox belə dəhşət ehtiyac da yoxdur, amma... Məncə də ehtiyacın yoxdur. Ola bilər yəni. Pis baxmıram. Əldə etdiyi ən böyük nailiyyət nədir Sabinoçkanın? Əldə etdiyim ən böyük nailiyyət. Hələ ki, elə bir nailiyyət əldə eləməmişəm, düzünü deyim. Gözləyirəm. Çünki hər günü gündən həmişə nəsə yeni bir şey öyrənirik deyə düşünürəm. Ona görə hələ ki, nəsə deyə bilmərəm. Əgər səhifə nəzərdə tuturlarsa, mənim üçün o böyük bir nailiyyət deyil, adi bir şeydir. Hal-hazırda sıradan biri də yəni səhifəsini açıq idarə etsə, sadəcə olaraq biraz əziyyət çəksə, fərqli etsə, düzdür, fərqli etsə. Ən böyük nailiyyət sadəcə olaraq onu deyə bilərəm ki, kiçik yaşda işləməyə başladım və əlimin sənəti var. Hal-hazırda bir 6 ilə yaxındır ki, vizajist olaraq işləyirəm. Mənim üçün hələ ki, ən böyük budur. Aynanı işğal eləyib, Allah bilmirəm, haram elə çəkir. Mən yoxsa deyirəm. Çünki ayna sən qabağındadır. Mən qonağam çünki. Ay, doğru. Bunu dərk eləməlisən. Deyəm, sual oxuyum da ağzını işləsin. Biz 2 ilə yaxındır dostuq. Küsüşdüyümüz olub arada. Küsüşmə səbəbimiz böyük ehtimal Səbi ilə görüşməmişəm. Şəkil çəkməmişəm, şəkil əyri çəkmişəm. Yox, standart şeylərdən olur yəni ki. Yox. Deyim, ən son nəyəsində küsmüşdük sən, mən sənə küsmüşdüm. Bu insan düşünün, telefonla çox, telefona baxır. Deyirsən ki, Nəcibə falan şey olsun. Çünki mənim işim telefondadır. Mənim də. Amma səninki daha yoxdur, daha çox yoxdur. Mən məsələn, sevirəm ki, rəfiqəmlə və İraqda kiməsə görüşəndə telefonu qırağa qoyum, ondan söhbət edeyim. Amma... Hər gün bir yerdəyik! Hər gün bir yerdəyik. Bu sağlı keçmək. Hər gün bir yerdəyik. Məni tək kelimə ilə başa saldı. Tək sözlə başa saldı. Bunu dizləyici də türkçə yazır, mən nə eləyim? Məni tək kelimə ilə alınız. Nəcibə Əhmədi. Olmadı, deyil. Okey. Ağzıma şey qoyarsan, Murad. Ördək qoyarsan ki, söhür söhürüm çünki. Həyatda istəyib də başara bilmədiyim bir şey var, Səbinə Çıqa. Hələ ki, yox. Bunu ilk dəfə yoxluyorum. Bu salı, bunu, əlindəkini bilir. Hələ ki, elə bir yoxdur elə bir şey, çünki düşünürəm ki, hələ yaşım azdır. Həyatım ilərdədir. Ya, hələ istəmək ləbənəndədir. Niyə onları oxumursan? Məsələn, görürəm, yazıqları Sabi love you, mən də sizi love. Üniversitədə oxumsan, oxuyub. Çox adam elə bilir oxumayıb, amma oxuyub. Blogger olacağını düşünürdüm müdürmünə. Yox. Yəqin ki, hamı da olur, nəsə uşaq vaxtı düşünürdünüz belə, bir az da olsa tanınmış biri olacaq. Sən də olub heç yox. Olub. Hə, niyə artıq YouTube-da video çəkmir? Bunu mənim rəfiqələrimdən soruşmalısınız. Çox toy elədilər, çox, yəni bütün toylar üst-üstə düşdü, vaxt olmadı, özümün ad günüm dən bitmədi, bərabər eləyək. Özümün ad günüm vaxt olmadı. Və həqiqətən YouTube video çəkmək çox çətindir. Çətin məsələdir. Amma çəkmişəm birini, editləyib onu paylaşmaq qalır. Nə barədədir? Bu ara ad günümə falan çox hədə gəlmişdi axı. Onları yığdım. Sonra heyfim gəldi, qutulardaydı, belə maraqlıydı. Düşündüm ki, izləyicilərlə bir yerdə açım. Elə bir video çəkdim. Maraqlı olur. Mən də gələ bilərəm açmağa. Amma mən artıq onu çəkmişəm. Blogerlərdən ilk kimlə dostluq eləmişsin? Blogerlərdən ilk. İlk bloger, bloger deyildi mən tanıyanda, ilk Həmaili tanımışam. Model kimi gəlmişdi yanıma. Yox, öyrədə gör nə vaxtı. Bu arada mən model bəzəmirəm, amma o zamanlar, nəsə bilməm, olmuşdu. Tək tük. Yə, model bəzəmişdim. O da Həmaildi, onda Həmail
şey deyil idi, yəni blogger deyil idi. Səhifəsi açıq idi, amma harca 2000, 3000 idi follower yadımda. Eləməkdən ən çox zövq aldığı aktivite. Aktivite, zövq aldığım deyəm, deyəcəm. Bax, indi isti oldu, hə? Mən bir dənə bax, allergi oluram. Görsən, istidən belə şey... Qonaq allergiya tutdu! Highlighter. Aa, ən sevdiyi aktivite demişdilər. Əlbəttə ki, aktivite olaraq düşünməyə də bilərsə, amma makyaj eləmək. Cidən sinirlərim çox sakitləşib makyaj eləyəndə. Aa, bu arada, mən bilmirdim, oğlanlar da izləyirmiş makyaj videoları. İzləyirlər, amma bilmirəm niyə. Mən yazırlar, yazırlar yəni arada. Amma həqiqətən çox... Mən düz səhifəmdə oğlanlara falan aç giy, nə bilim, üzümə gələk arada paylaşıram, amma tam full makyajda nəyə baxırlar, onu anlamıram. Okey, başqa nə sual? Aha, qaşmək. Ən sevdiyim, baxın, bir şey deyim, çox qəşəng sözlər yazmışsınız, amma onların heç bir nəcmə mənə oxumur. Mən burada arada göz üçün. Onları oxusam da keçsə də, ən sevdiyim, Səbin ideal kimdir? İdeal insan var ki, yoxdur. Yəni, özümə heç olmasa xoşuma gələn, işini bəyəndiyin, elə deyək, yaxşı artist deyilir oradakı. Okey, deyirəm, xarici bir dənə blogger var, onu çox bəyənirəm. Adı nədir? Nəqi. Hə, o qız bilirəm. Bloggerlərdən kim bəyənir? Bir dəqiqə, şey... Yaxşı, mənim, mən xaricimdə. Biraz belə şiddət gördüm. Bloggerlərdən kimi? Düzünü deyim... Deyim, deməyim, dava çıxmaz sonra. Blogger yoxdur deyirsənsə. Valla yəni. Yaxşı, Instagram fenomenlərini kim bəyənirsən? Yəni, deyə bilmərəm, əmək filan kəsi bəyənir. Bizimkilərdən deməyək onda, xaricilərdən, yoxsa bizdən. İşi və özü və ortaq sandığın, yəni ki, yaxın bildiyin kimi bəyənirsən? Bizdə bizimkilərdən... Qırxın çıxacaq, bunları qeyd edəsin, qırmızı şirin. Bir dəqiqə, bu sualına keçmək istəyir. Çünki mən doğrulamadım. Yox, zarafatsız bizimkilərdən söhbət getməsində. Çünki hamısından əlaqəm var, rəfiqəyik, yaxınlıq, yəni görüşürük. Aa, birin bəyənib dediyəndə. Ya, elə birini deyəsin. Mən məsələn Hamayli bəyənirəm, öz üstünə əziyyət çəkir, Sabini bəyənirəm, o da əziyyət çəkir. Şöyə qalanları elə də işimi ortaq... Mən niyə cavab vermiş oldum? İşimi ortaq bilmirəm. İşimi ortaq dediyin üçün, yəni beauty blogger olaraq bizdə məsələ üçün... Səndə beauty deyilək, lifestyle blogger gedirsən. Yox, lifestyle gedirsə də, yəni tam mən işim budur da, başa düşdüm. Amma lifestyle gedirsən. Okey, lifestyle gedirəm, amma mən beauty paylaşımlar deyirəm, başa düşdüm. Yəni sırf Yəni, işinə yoxdur, yəni bloggerliyini bəyəndiyin, yəni o tip, yəni sən kimi səhif işlədən işini bəyəndiyin, birinin adındır. Aaa, şok, şok, şok! Bunu şeydə qoyarsan, fragmanda qoyarsan. Dədəxsə yazın, Sabin. Okey, okey, bir dəqiqə, işini bəyəndiyini dedi deyə. Deyirəm, mənim çox qızlar var, üzərində çox işləyir. Kimdə alınır, kimdə alınır, o başqa. Amma yəni, üzərində işləyən ətrafımızda zətən hamı üzərində işləyir. Bu bir dənə. Səhər olacaq, yəsən. Bu sağlı keç, Allah. Bu sağlı keç. Nəysə, biz aldıq materialımızı. Şu an mən bilirəm, sabah hamı mən blok edir. Niyə mənim adımı demədim? Ya zarfatsız da, yəni, hamı rəfiqəmdir. Necə deyim ki, onu bəyənirəm, onu bəyənmirəm. Okey, hamını bəyənirəm. Ən çox. Yalan oldu bu. Yalan. Abi elə yalan deyir, elə böyük də görürsən. Aha, o gördün, o nə idi sən canım? Yox, elə şey. Həqiqətən, mənə görə pis olan bir şey sənə görə yaxşı ola bilər. Məsələn, elə bir şəkil olur, Nəcmə çox bəyənir, mən bəyənmirəm. Özüm bilsən ki, ikimizi bəyənəndiyini şey bəyənirik. Valla yəni, elə şey, daha çox səndən çox şeyimiz üstünə düşür. Sənin adını demək istəmirəm də. Yox, mənlə olsun, məndən başqa dedim. Mənə daxili yox deyir, məsələn, o bəyənir ki. Hə, keçdiyim sualı. Bu suala cavab vermək istəmirəm. Keçdi, aldıq edin canınızı. A few moments later. Mən de bu sualı kəsirsən. Çünki çox uzun vaxt apardı, boşuna sizdən. Kəs. Kəsəcək. Bir dəqiqə. Səbi boyun neçədir? Bir dəqiqə, xaş ya, bu suala cavab vermək istəmirəm. Aydınlıq gətirim də. Ya, düzgün deyil axı, deyim ki, məsələn deyirəm də, məsələn, Murad. Deyim ki, mən Murad bəyənirəm. Superdir. Elə deyil axı, yəni hamıda mən özüm belə şey deyiləm də, yəni bəyəndiyim, belə super bəyəndiyim bir səhifə elə bir şey... Hello blog çox üzərində işləyir məsələn. Sonra söhbət bağlandı, bu idi də yəni ki. Həmail üzərində çox işləyir, axır vaxtlar Aytən üzərində çox işləyir. Digər qızlar da, amma belə deyim, sırf super, muper belə səhifə idarə etmə bizdə yoxdur. Özüm də bura daxil edirəm. Mən də super idarə eləmirəm. İnşallah ki, aydın oldu. Sabinə xınasında oğlanlar olacaq.
Bu YouTube-da bir challenge-dır, yəni bir çox blogger. Mənim də Rumiyan çəkdən olur. Çox maraqlıdır, çox yaxşı eləyən olur. Məsələn, Nikki Tutorials hətta gözü makyajlı, aynasız özünə çox qəşənglik keçədir. İstedad deyə qadın. Yəni, deməli, bu challenge YouTuber-larda çoxunda var. Deməli, bir-birimizin gözünü bağlayıb, bir-birimizə qırmızı dodaq boyası çəkəcəyik. Gətmişəm özdə. Amma mən bunu istəyirəmmi? Yox. Golden Rose-un. Çox qəşəng. Getməyəm. Getməyəm. Nəysə, qara qoymuşam. Xarş eləyəm. Mən birinci, yoxsa sən... Mən birinci sənə çəkinəm. Qonağam. Yaxşı, onda gəl. Allah, necə deyəm. Kiprimiz mi xarş eləyəm? Yaxşı, elə bağla ki... Yumuşaq bağla da. Tuturam mən, yumuşaq bağla, çox sıxım. Bu neçədir? Bu neçədir? Görmürəm içində. Bir. Bir dəqiqə. Deyən, deyən. Açma da özüm açma, əlimi bulama. Bayaq səhərdən deyir ki, mən göşək çəkirəm, indi bura gitmə çəkəcək. Bir dəqiqə, onu tərpənməsən düz çəkə bilərəm, deyən, baxın. Xanım, dodağını yoxlayırsan barbağından, bu qırmızı olur, üzmə tutursan. Bunu anla. Altına çəkdim, düz gedirəm. Deyən, baxa bilərəm. Gözüm yaşardı bu. Sən daha gülməli oldun. Sən neyi nə deyir? Bir şey deyəcəm. Sən hangi make-up artistin, nə oldu? Deyəcə, mən sənə pomada çəkdim, niyə mənim kipirlərim əzildi? Özümə də gəldim. Xayş edirəm, mən istəyirəm özüm özümə çəkim də, nə olur. Yox, yox. Mən bilərə eləmədim ama. Yox, yox. Bilə-bilə eləməyəcəm mən də. Nə olar? Belli. Elə çox görür, bir də belə-belə yayır. Sən niyə? Sən alt dodaq daha geniş olduğuna görə dedin, biraz belə-belə çəkib. Valla, keşke özüm bağlasaydım. Bir şey deyəcəm, bax, xayiş edirəm də. Çox makyajımı pozmadan. Aa, doğrudan da içində görmüş. Deyəm, biraz yaxşı sıx. Sıxmışam, dərt istəyirəm. Qoy sən. Baxsın, çıxardır da. Bilər, sən də pozmasın. Tezi çəkmişdim, özüm asıqıram. Gözümü alır. Hə, ver de pomadan üzüm ver. Bu ne değil? Dudağın kuruyup da. Kenara çıkma. Diyan da başa bırakmıyorsan. Ben sana, sana yakışıklı olsun başı diye. Yukarı dudağı yok da olsun. Uzağa gelir sende. Danışmasın şeylerim. Şu, eyvah. Bence süt. Allah haqqı bu qızım aldı. Gül. Elə bir şey ki, bunu çəkməyəcəm. Yox. Çəkəcəm. Bir dəqiqə, pomada demədim, pomada. A few moments later. Amma bir şey deyim, sən çox insafsız davrandın. Mən sənə dodağımda çəkirdim. Bu nədir? Dodağım burada deyil. Mən səncə, mənim dodağım belədir. Sən haralara çəkirsən? Bu dodağda deyil. Bu dodaqdan başqa yerə çəkdim. Yaxşı, bu əl işlətmə. Bak, bir dən gözlə. Çox batdı. Gözlə. Bundan eləmirəm. Həni, bak, bu dodaqdır da. Deyən də qırağına bu qırağ qalır. Yardan bilsən qalıb. Qalmayıb, ora doludur. Bir dən gözlə. Allah, yay, dəlin nə? Dişim. Əla, əla. Oldu hər yerə. Hər yerə oldu. Bir şey deyəcəm, yenə bu jokerə oxşadı. Mən elə bir Halloween makyajıdır. Nədir bu ağız burun? Aaa! Mən çox sevdiyim. Tamam, biraz... Çıxmaq! Gözüm öyrəşir. Baxım kipriyimə. Bir şey deyəcəm amma düzünü deyim də. İzləyicilərdə soruşuram. Sizcə hansımızın çəkdiyi daha belə düzəlməyə yaxındır? Məncə mən çəkdiyim. Biraz korreksiya edirsən çənəsini, burasını. Amma buna baxın. Əlim batıb da, mən neyim? Nəysə uşaqlar, bir dən poz verin. Bura baxırıq. İzlədiyiniz üçün təşəkkürlər. Daha sonra kanalımda kimi görmək? Yoruldum, yorulduyum mən, Allah haqqı. Sən mənə yorulduyum, mən bu silik təzə makyaj eləməliyəm. Kanalımda kimləri görmək istəyirsiniz, daha nə videolar görmək istəyirsiniz, mütləq yazın. Bəlkə Sabina ikinci video istəyirsiniz də yenə ola bilər. Altta mütləq rəylərdə bildirin, videonu bəyənməyi unutmayın. Amma normal video istəyin, xarş edirəm. Belə challenge-a xoşunuza gəlirsə, özüm də tək challenge-lar eləyə bilərəm. Onu da qeyd edin, öpürəm hamınızı. Sağ olun.